Hamıya salamlar. Yəqin ki, aranızda freelancer olarak çalışanlar ya da çalışmaq istəyənlər çoxdur. Və ancaq Azərbaycan daxilində xidmət təşkil edəndə onu görürük ki, bizim qazandığımız pullarla sərf etdiyimiz vaxt balanslı şəkildə deyil. Məsələ, buna görə də xarici şirkətlərə və yaxud xarici şəxslərə üz tuturuq ki, ölkə xaricindən freelance işlər götürək və bununla da bu balansı qorumağa çalışaq. Bu kimi hallarda insanların çoxu ən çox istifadə olunan və demək olar ki, globalda ən çox tanınan saytlardan istifadə edir. Məsələn, Fiverr, Upwork, Freelancer.com və s. Mən isə bu videoda isə insanların çoxu tərəfindən tanınmayan, bəlkə də sizin də bilmədiyiniz freelancer saytları göstərəcəm. İndi isə gəlin bu saytların bir neçəsinə nəzər salaq. Videoya keçməzdən əvvəl onu qeyd edeyim ki, videolarımı izləyənlərin çoxu bu statistikaya əsasən videoları izləyirlər, lakin kanala abunə olmurlar. Mən isə bu kanalda sadəcə faydalı və maraqlı videolar yaratmağa çalışıram, ona görə də abunə olmağı unutma. İndi isə gəlin bu saytların bir neçəsinə nəzər salaq və bu saytlar daxilində necə iş tapa bilərik və yaxud necə müştərilər tapa bilərik onları görəcəyik. Əvvəlcə onu deyim ki, bütün saytlara bu cür fayllar halında toplamışıq və bu iki faylı açıqlamada linki olan Telegram kanalına yükləmişik. İndi isə gəlin saytlara keçək. Əvvəlcə buradakı saytlardan birini seçim, məsələn dailyremote.com. Axtarış yerinə yazdıqdan sonra bizi belə bir sayt qarşılamış olur. Elə yuxarıdakı Remote Jobs hissəsində daxil olsaq, yəqin ki, remote şəkildə işlər tapa biləcəyimiz elanları görə biləcəyik. Baxın, məsələn, freelance writer və yaxud software engineer, SEO content manager elanların aşağı hissəsində həmin elanın hansı ərazi üçün nəzərdə tutulduğunu göstərir. Məsələn, worldwide, yəni bütün dünyadan işçilər tələb edirlər. Və sağ tərəfində isə hansı kateqoriyaya aid olduğu göstərilir, bu da marketing kateqoriyasına aid olmuş olur. Məsələn, bu senior accountant, yəni mühasib elanı finance, yəni finansal işlərə aid olduğuna görə burada növ olaraq, kateqoriya olaraq finans göstərilir və bunlar da ancaq United States daxilindən, yəni Amerika daxilindən işçilər istəyirlər. Təbii ki, siz burada worldwide olan bütün işlərə başvuru edə bilərsiniz. Yəni ki, worldwide olaraq yazılıbsa, çox güman ki, onlar freelance işçilər axtarırlar. Elə bəzi elanların ön hissəsində də freelance olaraq qeyd olunur. İstəsəniz, burada birbaşa axtarış sözünə keywordlar yazaraq da axtarış edə bilərsiniz. Məsələn, mən designer olaraq yazıram. Location hissəsini isə worldwide edirəm və search deyirəm. Burada baxın, yenə müxtəlif şəkildə elanlar önümüzə çıxmış olur. Məsələn, 2D grafik dizayner axtarırlar və yaxud UX dizayner axtarırlar. Burada çalışın ki, worldwide olaraq elanlara daxil olun. Çünki United States olan elanların çoxunun saytı Azərbaycan üçün və yaxud başqa ölkələr üçün bağlı olmuş olur. Məsələn, bu elana daxil olmaq istəyəndə apply dedikdə bizi birbaşa belə bir səhifəyə yönləndirir və burada artıq yenə özümüzə uyğun bölməni və özümüzə uyğun işi seçdikdən sonra həmin iş üçün başvuru edə biləcəyik. Burada apply now dedikdə adımız, soyadımız, CV-miz, mailimiz, nömrəmiz və s. məlumatları dolduraraq, üstəlik burada LinkedIn profilimizdə yazmalıyıq. Bunların hamısını doldurduqdan sonra submit application dedikdə öz elanımızı həmin şəxslərə vermiş oluruq. Və onlar da çox güman ki, bir gün və yaxud da iki iş günü içərisində bizə geri dönüş edəcəklər və çox güman mail vasitəsilə bizə geri dönüş edəcəklər. Bu da freelance işlər axtaranlar üçün və yaxud freelance iş gördürmək istəyən insanlar üçündür. Yenə bura designer yazıram, grafik designer olaraq seçirəm və axtarışa verirəm. Belə elanlar var. Bu elanlara daxil olduqda həmin elan haqqında müxtəlif məlumatlar almaq mümkündür. Məsələn, bu elanda illik 26 və 34K arası, yəni 26.000 ya da 34.000 arası bir gəlir olacağını göstərir. Full remote olacağını, yəni başdan sona remote olacağını göstərir, yəni uzaqdan çalışa bilərsiniz. Amma Avropanın istənilən yerindən, yəni biz Avropada olmadığımıza görə çox güman ki, bundan istifadə edə bilməyəcəyik. Təbii ki, Azərbaycana açıq olan və yaxud Asiya açıq olan işlərdə mövcuddur. Növbəti bir işimiz isə həmin saytlar daxilində bizə lazım olacaq müştərilər tapa bilməkdir, yəni potensial müştərilər tapmaqdır. Məsələn, wellfund.com kimi saytlar bu kimi şəxslərin olduğu saytlardır və yaxud bu kimi kiçik kampaniyaların olduğu saytlardır. Burada jobs hissəsinə daxil oluram və grafik dizayner artıq avtomatik olaraq yazılıb. Belə bir elan var. Bu elana daxil olduqda elan haqqında ümumi məlumat görürəm və buradan da birbaşa apply deyib əlaqəyə keçə bilərəm ya da istəsəm həmin şəxslərin saytına daxil oluram. Saytına daxil olduqdan sonra
Ən aşağıda yəqin ki, ya da burada kontakt as hissəsi olacaq. Onların mailini tapmağa çalışıram ki, öz təklifimi mail və yaxud başqa əlaqə vasitələri ilə etmiş olum. Bunu tapdıqdan sonra istəsəm, bu maili kopyalayıb həmin mailə birbaşa təklif edə bilərəm. Ya da ki, elə buradakı hissələrdən, yəni ad, soyad, mail yazaraq, burada öz mesajımı, yəni təklifimi yazaraq bunlara iş təklifi edə bilərəm. Beləcə daha bir videonun sonuna gəlmiş olduq. Ümid edirəm ki, sizlər üçün faydalı bir video oldu. Və növbəti videolarda görüşmək ümidi ilə hələlik.